Okey. Yəni bax ində heç vaxt olmayan birikimi. Yəni mən heç vaxt ində olmamışam. Başa saldı mənə in nədir, in nə deməkdir, in haradır. Ən birincisi in məkandır. Sadəcə olaraq inin fərqli tarixçəsi var. 2015-ci ildən klub kimi fəaliyyətə başlamışıq. Yəni 5 yer dəyişmişik. Yəni bu sonuncu 5-ci məkanımızdır. Yəni balaca kiçik məkandan başlayaraq yəni bu böyük yerə gəlib çatmışıq. Məncə məlumatı biraz geniş vermək lazım olacaq. Çünki in bir mədəniyyət formasıdır. Sadəcə olaraq in deyil, bu elektron musiqi Avropanın yəni böyük bir şəhərlərində, məsələn Berlində və yaxud digər böyük şəhərlərində klub mədəniyyəti formalaşıb və bu 90-cı illərə təsadüf edir. Bakıda bu biraz gec başladı. Sadəcə olaraq bizim entuziazmından yəni qaynaqlandı, bəli və biz bunu Bakıya gətirmək istədik. Yəni hər şey bizim üçün Gürcüstandan başladı. Çünki sıx-sıx Gürcüstana gedib yəni orada belə deyək klub mədəniyyəti ilə tanış olduq və onu Bakıya gətirmək istədik. Bu da yəni in haqqında danışmaq istəsək, yəni biraz məncə tarixə geri dönüş etmək lazım olacaq biz. Çünki yəni sadəcə olaraq bu yer tam olaraq in nə deməkdir? Yəni bunu bu in deyil. Yansı almayacaq. Biz ini subkultura kimi qəbul edirik, mədəniyyət kimi qəbul edirik. Yəni eynən Berghain prototipi kimi. Oxşar bir layihədir. Çünki mənim özümə maraqlı gəldi ki, Berghain mədəniyyətində məsələn mən özüm maraqlananda belə bir çox maraqlı bir faktla üz-üzə gəldim. Sən demə Berghain klub olaraq vergini cəmi məsələn Almaniyanın özündə olan muzeylər kimi, yəni mədəniyyət mərkəzləri kimi. Bəli. Bir burada biz elə yanaşırıq. 100%. Okey. Və sən dedin ki, yəni bir çox yer dəyişmisiniz. Bu artıq 5-ci məkanınızdır. Bəli. Amma neçə ildir ümumiyyətlə? 2015-ci ildən fəaliyyət göstərir in klub. In klub 2015-ci ildən fəaliyyət göstərir və bu 4 ildə 5 məkan dəyişmisiniz. Bəli. Səbəblər? Səbəblər müxtəlif olub. Birinci məkanın bağlanışı, yəni qonşuların şikayətindən o normaldır yəni bu. Yəni ikinci məkan yəni icarə haqqını verə bilmədik. Üçüncü məkanında eyni problemlərlə rastlaşdıq. Çünki ində çalışan 6 gənc var, hansı ki ümumi komandanı təşkil edir. Yəni ümumi core team 6 nəfərdən təşkil ibarətdir. Yəni bu adlarını da çəkə bilərəm. Fəriddir, Meniradır, Elvindir, Mameddir, bir də mənəm. Bir də Mikaildir, 6-cısı. Bakıda yəni klub mədəniyyəti olmayıb. Yəni bu inə qədər sadəcə olaraq klublarda masa arxasında yəni qəlyan çəkilən yer, hansısa bir luxury style belə deyək də. Bu da biraz məncə daha böyük bir kütləyə xitab edən bir proyektdir. Çünki gəncləri toplaşdığı yerdir və burada gəncləri hər 6-cı gün, məsələn bu proyektdən danışsaq, hər 6-cı gün bizdə xaricdən qonaq var. Yəni ən azından bu Rusiyadan, Gürcüstandan, Ukraynadandır və maksimum Argentina, Böyük Britaniya və digər ölkələrdən. Argentina. Bəli, olub. 2 qardaş bizdə çıxış edib live proyektdən. Vay. Yuxarı qalxaq? Qalxaq. Gəlsən. Bəli, biz müxtəlif illərdə müxtəlif proyektlərdə işləmişik tək olaraq. Məsələn, Avropa oyunlarında, İslam oyunlarında, Formula 1 yarışlarında event managementdə çalışmışam və bizim bəli, onlardan da qaylanaraq, yəni ortaq bir yəni layihəni çevirə bildik. Yəni çünki bu tam olaraq Azərbaycanın bir layihəsidir. Azərbaycanlı gənclərin etdiyi bir klubdur və hər 6-cı gün çalışır. Məncə böyük bir şeydir. Yəni biz bəlkə də fərqinə varmırıq, çünki hər dəfə tədbir bitir, növbəti tədbirə
hazırlıq və onun üçün yəni bəlkə də biz axıra qədər özümüz də dərk eləmirik. Mənim rolum şəxsən yəni məncə biz rollara bölüşmürük. Bütün komanda kimi işləyirik. Siz komanda kimi işləyirsiniz. Bəli. Və deyirsən fərqinə varmırıq, fərqinə varırıq ki, bugün buradayıq. Məsələn, belə bir sual, məsələn, Bergeyin öz kökünü 90'larda yaranmış Oscar'dan götürür. aha, Düzdür? Yəni in bəli. kökünü hardan götürür? İlk olaraq yəni in kimi başlamayıb. İn kimi başlamayıb ilk olaraq, sadəcə olaraq müxtəlif tədbirləri keçirmişdik. Bir-iki dənə məkan götürmüşdük və oralarda yəni bir dəfəlik tədbirlər keçirmişik. Bu bir dəfəlik tədbirlərin nəticəsinə belə oldu ki, sən heç kəsdən yəni şərikli işləyə bilmirsən. Çünki anlayış biraz azdır. Məsələn, hansısa bir insanın 40 plus yaşı olanda, məsələn, artıq Azərbaycanda mentalitet öz sözünü deyir. Yəni gənclərin toplaşdığı yer, klub mədəniyyəti hər kəs pula bağlayır. Və əlbəttə ki, burada ən böyük hesablar olmalıdır. Yəni burada yəni biz yəni gecəni başa-baş bitirsək bizim üçün müvəqqətdir. Çünki Bakıda olmayan bir şeyi təbliğ edirik biz. Heç vaxt olmayıb və yəni amma şərikli bunu başlayanda insanlar bunu tam dərk eləmir. Deyir ki, hə, yəni tədbir elədik, niyə görə belə oldu? Bu musiqini dəyişin. Bəli, musiqi dəyişin, DJ ilə başqa musiqi qoysun və s. Biraz problem yaşadıq. Ondan sonra fikirləşdik ki, yəni şərikli alınmayacaq və öz brendimizi yaratdıq və onun üzərindən getdik. Məncə siz yanaşmısınız layihə kimi, yəni burada əsas məqsəd pul qazanmaq deyil. Sadəcə olaraq bir subkultura yaratmaq 100%. və face control, geyim. Aha. Siz öz geyim üslubunuzu diktə edirsiniz. Sadəcə olaraq insan çox suallar aldıq. Necə inə gəlik, necə geyim tərzi olmalıdır, insanlar necə geyinməlidir. Çoxlu sayda zənglər oldu və Facebook səhifəmizə də məlumat gəldi. Biz də fikirləşdik ki, hansısa bir template yaradaq. Onun üzərindən yəni kütləyə aşılamaq məqsədi ilə necə geyinmələri barəsində məlumat vermək istədik. Sadəcə olaraq ona görə yaratdıq. Bu demək deyil ki, sadəcə sırf belə geyinmək lazımdır in kluba. Yəni siz belə də gələ bilərsiniz. Yəni paltarınız rəngi də dəyişik ola bilər. Sadəcə olaraq biz Bakıda baş verən klublarda və yaxud asudə vaxtı keçirmək üçün yəni gəncin sırf nəyə görə inə gəlməsinə sual qoyuruq. Məsələn, qapıda suallar verilir. Bugün DJ kimdir, hansı musiqi janrı ifa olunur? Yəni əvvəl olmusunuz in klubda yoxsa yox? Çünki bizim üçün ən vacibi olan ümumi abu-havanı hiss eləməyi, duymaq. Bəli, körramamaq. Sadəcə bu sadaladığımız Berkay ilə başqa var. Gürcüstan, Moskva, bu ölkələrdə bu səpkili klubları hamısı mədəniyyət məsələn Berkayın özünü mədəniyyət göstəricisi kimi qəbul edirlər. Amma indi qəbul edirlər də. Əvvəldə 90-cı illərdə problemlər çox olub. Bəli, məhkəməyə qədər gedib işlər çıxır. Amma ki Berkay bu məhkəmənin qalib olub hətta və bundan sonra hətta ondan sonra mən bayaq dediyim söhbət vergiləri 7%-ə kimi çünki mədəniyyət mərkəzi kimi vergi ödəyir. Bəli. Bizim insan biraz qəliz insandır. Yəni bunu hamımız qəbul edirik. Heç kim inciməsin məndən. Bizim insanlara bunu mədəniyyət göstəricisi kimi bilirəm ki, çətin olacaq. Amma ki, bu yolda nə kimi hərəkətlər eləyəcək, nə kimi bundan sonra proyektlər var, nə kimi layihələr var ki, biz insanlara qəbul etdirək ki, bu mədəniyyət göstəricisidir. Yayda festival etməyi planlaşdırırıq və festival, ümumiyyətlə festivallarda musiqi ilə tanışlıq xarakteri olmalıdır, xarakterli olmalıdır. Yəni Avropada bir çox musiqi festivalları keçirilir və orada insanlar ilk kəz elektron musiqini eşidir. Daha sonra artıq bu musiqini eşitdim, falan artistdir, falan klubda çıxış eləyəcək və ondan sonra insanlar başlayır bunu izləməyə. Və klub mənim fikrimcə sonuncu bir nöqtədir, hansı ki bir insanın asudə vaxtı keçirməsi üçün. Yəni bir insan belə deyək, Avropada olan, gəzən, bir şeyi görən insan kluba gəlib çox təəccüblü olmayacaq.
Məsələn, inə gəlib çox təcrübələnməyəcək, çünki bu normal bir şeydir Avropada, belə bir klub normal bir şeydir. Elektron musiqi çalınan bir yerdir və bunu mədəniyyət kimi formalaşdırılmasının əsas məqsəd yəni gənclərin bir ara yığılması və burada hansısa bir kreativ ideyanı və yaxud hansısa bir proyektlərin də start verilməsində çox vacib bir rol oynayır. Çünki bizim üçün İN ümumiyyətlə Bakıda ilk gənclərin toplaşdığı və açıldığı bir məkan idi. Sadəcə olaraq biz İNi ilk dəfə açdıqda çoxlu sayda sual var idi ki, bəs sizin arxanızda kimlər dayanıb, bu klub necə işləyir və s. və ilaxır. Sadəcə olaraq gənclər yığılışıb və bəli, gənclər yığılışıb bir şey eləmək istədi və biz bizim dostlarımızdan fərqli olaraq, hansı ki, məsələn, Bakını tərk edib Avropaya və Amerikaya üst tuturlar, oxumağa və yaxud yaşamağa, biz fikirləşirik ki, yəni hansısa bir cool şəhəri orada yaşayan cool gənclər yaradır. Məsələn, Berlin və yaxud hansısa bir başqa Avropa şəhəri ona görə yaxşıdır, gözəldir və cəlbedicidir ki, çünki orada yaşayan insanlar bu şəhəri sevir məsələn. Biz də Bakını sevən insanlar kimi bura bir töhfə vermək istədik və məncə Bakıda nə qədər çox fərqli çeşidli yerlər olsa, o qədər də insan axını da və turistlər də çoxalar. Məsələn, çünki biz daha çox Avropa turistinə maraq dairəsindəyik. Çünki Bakıda bəzi problemlər var. Məsələn, hostel, belə deyək də, aşağı büdcəli turistlər Bakıya necə gəlməlidir? Məsəl üçün, Gürcüstandan bir misal gətirmək olar. Gürcüstanda bu barədə yəni dövlətin tam dəstəyi var buna və onların bir neçə böyük klubu var. Hətta mən deyərdim ki, o Gürcüstanın iki böyük klubu, yəni dünyanın reytinqin sıralamasında birinci yerlərdən tutur. Hətta Berlin klubları o qədər də maraqlı deyil. Yəni son dəfə biz Avropaya gedəndə, yəni biraz da belə fikirləşdik, öz aramızda da söhbət elədik. Yəni bir qərara gəldik ki, Gürcüstanda daha maraqlıdır, nəinki Berlində indi və bunu bütün jurnallar da yazır, elektron yönümlü saytlar da bundan xəbər verir ki, Gürcüstanda yeni bir məkan kimi, yeni bir nöqtə kimi bu yeni bir Berlindir. Çünki Tbilisini yeni bir Berlin kimi qələmə verirlər. Biz də həmçinin Berlindən qaynaqlanmamışıq və ilhamlanmamışıq. Biz yəni ilk dəfə Gürcüstanda görmüşük. Reyv mədəniyyəti, klub mədəniyyəti və fikirləşmişdik ki, əgər Gürcüstanda varsa bizdə də niyə olmasın? Və ondan başladı macəramız və buraya qədər gəldi. Çünki ömrümüzün, belə deyək, ən azından 5 ilini buna sərf elədik və bunun inkişafına yönəldik. 24 saatdan çox işləyirik bəlkə də. Çünki bizdə, yenə də deyim kimi, iş bölümü yoxdur. Hər kəs hər şeyi edir. Demək olaraq 6-cı gündən 6-cı günə qədər yaşayırıq. İndi istəyirik 5-ci günləri də işə salaq. Sadəcə olaraq bunu yenə də tam olaraq yerli komanda edir və məncə bu böyük bir təvazökarlıqdan uzaq olsa belə, məncə böyük bir nailiyyətdir. Çünki hansısa bir yəni yerli komanda, çünki mən yenə də Avropalılarla işləmişəm. John olsun, Michael olsun, Tom olsun, bu qədər can yandırmır Bakıya görə. Yəni gəlib sırf işini görür və çıxır gedir də. Yəni bizə qalan nəticəsidir. Bəli. Ona görə də bizim fikrimiz odur ki, yəni bu klubdan festivala çevirək, festivaldan yəni yeni bir proyektlər olsun, balaca da bir klub olsun, burada sərgi salonu da olsun. Yəni bütün nöqtələri, yəni bütün bunu nöqtələyərək demək istəyirdim ki, yəni bu sırf olaraq Azərbaycanın və Bakıda olan gənclərin bir təşəbbüsü ilə formalaşan bir layihədir. Yəqin ki, bunun axarı da gələcək. Mütləq. Mən bir şey demək istərdim. İN sadəcə olaraq klub da deyil. Bu yaxınlarda elektron musiqinin yəni label olacaq, İN Records olacaq və bu Records işıq üzü görəcək. Bir neçə relizlər yəni vinil üzərində olacaq və yerli Azərbaycanlı artistlər, DJ-lər bu musiqini yazacaq və bu
biraz da Azərbaycanı təbliğ edəcək Avropada. Çünki vinyl storelarda və ümumiyyətlə belə bir, yəni bir təbliğat formasında daşıyacaq. Çünki Bakıda sadəcə olaraq xarici və artistlərin gəlib Bakıda çıxışı ilə yekunlaşmır. Yəni biz özümüz də bəli, özümüz də artist yetişdiririk və bunun üzərində də fokuslanmışıq ki, Azərbaycanda bu mədəniyyət forması daha geniş yayılsın. Yəni ona görə belə, yəni məsələ belədir. Çox sağ olun.